Sabunçu rayonu Bakıxanov qəsəbəsi Fikrət Tağıyev küçəsində yerləşən Pionerlər Parkı uzun illərdir hasarlanıb. Bir neçə ildir dörd yanı bağlı olan park baxımsız vəziyyətdədir. Ağaclar məhv olmaq təhlükəsi ilə üzləşib. Tarixi Pionerlər Parkı ilə bağlı aidiyyatı qurumlar nə düşünür? Əməkdaşımız Elşad Məmmədov bu suala cavab axtarıb, ancaq qəribədir ki, parka sahib çıxan yoxdur. Olduğumuz ərazi Bakıxanov qəsəbəsidir. Bu park bir vaxtlar Pionerlər Parkı kimi tanınırdı. İnsanların daha çox istirahat məkanı kimi üst tutduğu ərazi olub. Hazırda isə park baxımsız vəziyyətdədir. Bir vaxtlar sakinlərin sevimli məkanı olan Pionerlər Parkı indi adı kimi tarixə qovuşmaq üzrədir. Hasarlanan parkda vaxtilə 50-dən çox ağac olub, amma bunlara vaxtında qulluq edilmədiyindən bəziləri quruyub. Baxımsız parkın ərazisi həmçinin küçə itlərinin məskəninə çevrilib. Skamekalar qoyulsa da yaxşı olar. Həm özümüz, həm də uşaqlar istirahat etmiş olarıq. Görürsünüz nə gözəldir, hamısı da şam ağacıdır. Özü də bilirsiniz ki, necə xeyirlidir şam ağacı. İtlər yığışır ora, sahibsiz itlər. Uşaqlar məktəbdən gəlir, 72-nin uşaqları buradan gedir-gəlir, məsəl üçün nəvələrim keçir-gedir. Səliqiyə salsalar, nəvələrimdən də gələrəm, təkcə də gələrəm, hava da yaxşı, təmiz havadır. Ötən günləri nostalji hisslərlə xatırlayan Mirzəkişi Cabbarov deyir ki, 1980-ci illərdə həmin parkda əyləncə məkanı da olub. Burada məktəblərin iştirakı ilə konsertlər təşkil edilib. Ağaclar quruyub orada, hamısı baxmamaqdan. Bu yanlarda heç park yoxdur bu yaxınlarda. Bir də icra hakimin yanındadır park, hələ hazır parkdır da. Hasarlanan parkın vəziyyəti ilə bağlı Sabunçu rayon icra hakimiyyətindən ATV xəbərə bildirildi ki, park Mədəniyyət Nazirliyinin tabeliyindədir. Amma Nazirlik bu məlumatı təkzib etdi. Belə bir park bizim balansa daxil deyil. Yaxşı, bəs onda bu parkın taliyyə kimdən asılıdır? Nə qədər qəribə olsa da, müraciət etdiyimiz bütün qurumların hamısı ötür-ötür etməklə cavabdan yayındılar. Elşad Bayramoğlu, Əziz Əzizov, Rüstəm Rüstəmov, ATV xəbər.